Salam, hoş gördük sizleri. Bugün size zararlı vərdişlerden biri olan internet hakkında mən Quliyeva Raziye ve mən Nigar Axınlı bəhs edəcəyik. İlk növbədə internet günümüzün ən vacib kəşflərindən biridir. İstədiyimiz hər bir məlumatı internet vasitəsilə əldə edə bilirik. Hətta digər ölkələrlə internet vasitəsilə əlaqə saxlaya bilirik. İnternetin bir çox yararlarını olmasına baxmayaraq, ondan gələn bəzi təhlükələri də göz ardı etmək olmaz. Belə ki, internetin bir neçə ictimai zərərləri vardır. Bunlardan ən önəmlilərini sizə sayıqlayacaq. Birincisi, kitab oxuma vərdişinin yox etməsi. Daha sonra sosial cəmiyyətdən uzaq bir gəncliyinin yetişdirilməsi. Zaman israfına səbəb olması, uşaqların ümumi inkişafına faydalı olan oyunlar əvəzinə onların mənasız kompüter oyunlarına məhkum olmaları, dilimizin pozulması, zəngin gözəl Azərbaycan dilimizin əvəzinə mənasız qısaltmaların işlədilməsi, milli mənəvi dəyərlərimizin pozulması, uşaqların zihni inkişafına mənfi təsir göstərməsi, reklamlar səbəbindən markadan asılı bir cəmiyyətin yaranması və informasiya cinayəti adlanan bir cinayət növünün meydana gəlməsi. Bu ictimai zərərlərin fərqinə varan bəzi dövlətlər bunun qarşısını almaq üçün kampaniyalar keçirmişdir. Məsələn, bu dövlətlərdən biri Almanya belə bir kampaniya keçirmişdir. Mənim kompüterim yoxdur, amma mənim çoxlu dostlarım var. Amma belə kampaniyaları biz ancaq dövlətdən gözləməməliyik. İlk növbədə biz gənclər və gələcəyin anahtarları, indiki dövrün anahtarları öz üzərimizə düşən vəzifələri yerinə yetirməliyik. Məsələn, gələcəyə sağlam uşaqlar böyütmək, gənclər böyütmək üçün biz internetdən istifadə uşaqları nəzarət edə biləcək qədər interneti və kompüterdən istifadə etməyi bacarmalıyıq. Daha sonra interneti klublara getmə yaşının 13 yox, 16 yaşa qaldırılması daha yaxşı olardı. Sonra uşaqları və kompüterlarımıza filterli proqramların köçürülməsi daha məsləhətli görülərdi. İndi isə Nigar, mən sizə internetin sağlamlığı olan zərərlərindən danışacağım. Deməli, internet həddindən artıq kompüter qarşısında oturan insanlarda bel, boyun ağrıları, baş ağrıları, qida rejiminin pozulması, bilək, əl ağrıları və s. baş verir. Kompüterdən çox istifadə edən insanlarda müəyyən zamanlardan sonra gözlərində zəifləmə baş verir. Bu da nəyə əsasəndir? Göz ümumiyyətlə elə qurulub ki, mütəmadi olaraq yaxın və uzaq məsafələrə baxsın. Lakin çox kompüter qarşısında oturan insanlar isə uzun müddət eyni məsafəyə baxdıqları üçün onlarda müəyyən müddətdən sonra göz zəifləməsi baş verir. Həmçinin internetin ən böyük zərərlərindən biri zehinə olan, beyinə olan zərərləridir ki, bu, deməli, yaddaş pozğunluğu, ümumi zehni inkişafdan geriyə qalma və s. bu cür problemlər baş verir. İnternet və yaxud bilgisayar həmçinin qida rejiminə böyük zərərləri vardır. Çünki istər-istəməz kompüter qarşısında oturan insan yediyinə fikir vermir, müxtəlif dilimizdə dediyimiz fast foodlardan istifadə edir və onun artıq mədə sistemi pozulmuş olur. Həmçinin bir çox bel boyun ağrılarına səbəb olur. Bel boyun yırtıqlarına başımızı aşağı saxladığımızdan bel boyun yırtıqlarına da səbəb olmuş olur. Həmçinin ən böyük zərərlərindən biri demək sinir sisteminə, ümumi əsəbi insanı əsəbi hala gətirir və sinir sisteminin pozulmasına səbəb olur. Yuxusuzluq gətirir və s. bu cür diskomfortlar yaşadır. Ümumiyyətlə demək siz bütün danışdıqlarımın qısaldılmış forması olaraq sizə bir videoda göstərmək istəyərdik. Thank you.
Çok sağ olun. Dikkatinize göre sağ olun.